Новая газетаның мүхбири Илья Азарын Дағлық Қарабағдан олан репортажында iki əsas məqam var. Şuşa Mədəniyyət Mərkəzi raketlə vurulanda orada 600 polis və hərbçi iclas keçirirmiş. Qəsdən mülki obyekt seçiblər ki, vurmasınlar. Yerlilər düşünür ki, içlərində satqınlar var. Cənub xəttində vəziyyət pisdir. Fransa vətəndaşı olan könüllü Artur Ohanisyan danışır ki, silah çatışmır. Təlim görməyən 18 yaşlıları dərhal cəbhəyə göndərirlər. Patron yoxdur, tank yoxdur. Yemək üçün 4 kilometr yol getməlisən. Cəbrayıl istiqamətində minlərlə ölən var.